Efirimizin qonağı Əli və Nino kitab mağazaları şəbəkəsinin və Milli Kitab Mükafatının təsisçisi Nigar Köçərlidir. O həm çox oxuyur, həm də çox gəzir. Ona görə bu sualı tam bu insana ünvanlaya bilərik. Nigar xanım, sabahınız xeyir. Salam əzizim. Çox şadam sizi görməyə. Mən. İşıqlısınız, günəş kimi gəldi studiyamıza. Necəsiniz? Yaxşıyam, çox sağ olun. Çox sağ olun bu gözəl reportaja görə. Çox işıqlı, çox gözəl, ürək açan bir reportaj idi. Vaxt var idi, Xocalı bizdə fəryat sinonimi idi. Amma indi belə işıqlı, belə gözəl bir. Mənə çox xoş oldu. Nigar xanım, mən bilirəm ki, siz çox səyahət edən insansınız. Həm ölkəmizdə, regionlarımızda, eyni zamanda da xaricə və eyni zamanda da əlbəttə ki, kitab deyəndə birinci ağla Nigar Köçərli gəlir. Çox sağ olun. Sizcə kim daha çox bilər? Çox gəzən yoxsa çox oxuyan? Yalnız birini seçə bilərik. Buyurun, bu individual seçimləri kisə ola bilər. Əgər yalnız birini seçə bilərik, onda təbii ki, çox oxuyan. Çünki, məsələn, Jumber'in ən gözəl belə də yazıcı, hansı ki, uşaq səyahat kitablarını, macera kitablarını yazırdı. O, məsələn, ümumiyyətlə, heç vaxt yazmırdı, heç yerə səyahət etmirdi. Amma evdən çıxmadan elə gözəl ədəbiyyat yaradırdı. Nə bilim, göylərə uçurdu, Atlantika, nə bilim, Sakit Okeana qədər bütün ölkələri gəzib. Ona görə təbii ki, oxumaq çox vacibdir. Bilirsiniz, mən üçün, mən sizin adınızı eşidəndə çox sevindim ki, bugün qonağım olacaqsa. Çünki siz mənim üçün ölkədə, belə deyək ki, yaxşı mənada intellektual inqilab eləyən insanlardan birisiniz. Siz bizə insanlarımızı, təbii ki, insanlarımız kitab oxuyurdu əlbəttə ki, amma kütləvi şəkildə insanlara kitab oxumağı sevdirmişsinizmi, vərdiş meylətdirmişsiniz ki, 2003-cü ildə bilirik ki, ənənəvi hər birimizin tanıdığı 50 Nino mağazalarını açdınız və təəssüf ki, buna qədər insanlar bir o qədər də meyilli deyildilər oxumağa və siz müxtəlif kampaniyalar eləyirdiniz. Xatırlarım, məşhur bir kampaniyanız var idi. 4-cü kitab 10 qəpik, daha sonra müxtəlif kampaniyalarınız var idi. Hətta hal-hazırda belə sizin TikTok-dakı videolarınızı da izləyirəm. Çox gözəl çatdırılma mexanizmidir belə. Buna görə sizə təşəkkür. Maraqlıdır ki, bəs Nigar Köçərliyə mütaliyyəni kitabı kim sevdirib? Dəniz xanım, mən də ümumiyyətlə, mən 21 ildir ki, kitabçılıqla məşğulam və mən öz işimi çox sevirəm. Amma kimsə mənə deyəndə ki, siz, bax, bu qədər iş görürsünüz, intellektual, ziyalı, marifçi xanım, bu sözləri mənə deyəndə mən həmişə çox utanıram. Çünki əslində, mənə görə ziyalı, marifçi, intellektual tam başqa adamlardır da bu ölkədə. Mən sadəcə, belə deyək də, özümü belə təqdim edərdim. Həyatdan ləzzət alan, sevdiyi işlə məşğul olan bir insanam. Amma mən doğrudan da çox böyük kitab qurduyam, oxumuşam, həmişə oxumuşam və indi də oxuyuram. Elə dünən, sıra gün rəhmətə gedən nənəmi xatırlayırdıq. 96 yaşı var idi rəhmətə gedəndə. Və inanırsa o deyirdi ki, mən son günə qədər, həyatımda elə bir gün olmayıb ki, mən kitab oxumayım. Həqiqətən çox kitab oxuyurdu, Şəmkirdə yaşayırdı və mən onun yanına gedəndə həmişə bol-bol kitab aparırdım. Və mənim əslində, bax, gördüyüm buydu uşaqlıqda. Mən həmişə istəyirdim ki, Azərbaycan məhz belə olsun. Mən ümumiyyətlə, sizin kitab mağazanızdan çox yaxın nəyə görə həm də tanışam. Mənim atam özü böyük kitab sevərdi və evimizdə çox böyük bir kitab qadası var individual. Və o kitabların bir hissəsi məhz sizdən qaynaqlanır, alınır. Onunla buradan salamlayıram. Əziz dostlar, söhbətimiz davam edir. Mən Nigar xanım, istəyərdim sizdən bunu soruşmaq, eyni zamanda da tamaşaçılarımıza səsləmək. İnsanların ümumiyyətlə, kitaba kütləvi marağının artırılması nədən, kimdən asılıdır? Məsəl üçün, deyək ki, elə ola bilər ki, bir uşaq elə bir ailədə böyüyüb ki, valideynləri ancaq işləyib ailəni dolandırmaqla məşğul olublar. Onlardan heç imkanı belə olmuyor bu haqda düşünməyə. Kasıbçılıqla böyüyüblər. Amma bu uşaq böyüyəndə hiss edir ki, onun hansı potensialı var? O nədən başlamalıdır ki, kitab oxumağa öyrənsin, bunu vərdiş halına çevirsin? Bilirsiniz, tez-tez kitab oxumamağı səbəblərdən birini deyirlər ki, kitab çox baxadır. Onda bu halda kitabxanadan istifadə edə bilərsiniz. Təbii, mən başa düşürəm ki, kitabxanaların vəziyyəti də yaxşı deyil. Bizim bir sosial layihəmiz var, təkərli kitab dükkanı. Bir yerdə Şahbaz Xudoğlu ilə gəzirik, bütün bölgələri, ən ucqar kəndlərə gedirik. Baxın, təzəlik şey ki, gündəki qayıtmışıq yardımlıdan. Və orada sadəcə mən həmin o TikTokda video paylaşmışam. Uşaqlar kitab görəndə, maşını görəndə qaça-qaça gəlirlər və çox xoşbəxtdirlər. Əslində, uşaqlar kitabı çox sevirlər. Sadəcə mənə belə gəlir ki, böyüklər bir az nəsə baxmaniyə yaradırlar. Çünki daim bizdə, görünür, bu sovet vaxtından bir şeydir. Kitaba qarşı belə bir qorxumuz var. Bir dənə o da nəsə qorxu olur, təhlükəli olar. Yaxud da əksinə, bizdə necə deyirdilər də, indi o deyim yoxdur artıq, amma əvvələr necə deyirdilər də, kitab oxuyan dəli olar. Yaxud da indi bax, hələ də o var. Deməli, kitab oxumaq sadəcə özünü yaxşı aparmırsansa, məsələn, uşağa deyirlər ki, gir otağına, kitab oxu. O, ən çox qıcıqlandıran mənim budur. Yəni, heç vaxt belə şey demeyin. Mühakimə eləmək, cəzalandırmaq kimi onda asosiasiya yaradırsınız. Bəli, elədir. Çox
negatif bir fikir yaranır uşaqda. Mən xaricilərdə bunu görmüşəm. Şükürlər olsun ki, Azərbaycanda yavaş-yavaş belə bir tendensiya var. Yəni xaricilər əksinə deyirlər ki, sən özünü çox yaxşı apardın, sən qəşəng yaxşı qiymət aldın. Gəl mən səni kitab evinə yaxud da kitabxanaya aparım, özünə yaxşı bir kitab seç və onlar bundan bayram edirlər. Yəni məsələn McDonald's-a getmək yox, məhz kitab evinə gəl. Çatdırılmadan hər şey asılıdır. Mən sizin əlinizdəki kitablara gələcəyəm. Bir sualım da var ki, ümumiyyətlə fikrinizcə mütaliə eləmək, kitabı oxumaq vərdişi insanın həyat qavramını, həyata yanaşmasını necə dəyişir? Çünki elə insanlarla rastlaşmışam ki, onları deyək ki, 5 il əvvəl tanımışam, uzun müddət görüşməmişik və onlar yerini dəyişiblər, mühitini dəyişiblər, daha çox kitab oxumağa başlayıblar və sanki 5 ildən sonra sən daha təmkinli, həyata daha azad ruhlu yanaşan insanı görmüşsən. Fikrinizcə kitab insanı necə dəyişir? Mən sizə banal bir fikir deyəcəm, amma həqiqətən kitab oxuyan insan tam fərqlidir. Ondan söhbət eləmək çox maraqlıdır. Mövzu var daim. Yəni mütləq kitab oxumaq lazımdır və bu gündəlik bir vərdiş olmalıdır. Bax, sadəcə özünüzə söz verin ki, hər gün, okey, 1 saat da olmasa, 10 dəqiqə, 15 dəqiqə kitab açıb vərəqləyib biraz da oxuyacaq. Nigar xanım, bir məqamda var. Bəzi insanlar təbii ki, kitab oxumaq hər bir halda yaxşıdır, amma bəzən də cəfəngiyyət kitabları çox reklam edirlər belə deyək. Çox primitiv kitabları reklam edirlər və bəzən də bu kitabların oxunması özü səni deqradasiyaya aparır. Sanki görsənə bilər ki, bu psixologiyadan olan hansısa bir kitabdır, amma o özü də səni primitivləşdirir. Mənə maraqlıdır. Bax, siz kitablarla gəlmişsiniz. Bəli. Bu nə kitablardır? Bu haqda məlumat verərdiniz və bizə bayaq sizin fikrinizdən Dəniz xan tam da razı deyiləm. Mən sizə bir şey deyim. 20 illik kitabçı təcrübəm mənə onu deyir ki, buyurun, əgər hansısa bir kitab çox populyardırsa və çox satılırsa və hamı o haqda danışırsa, bu deməkdir, bu çox yaxşı kitabdır. Yəni bu reklam ola bilməz mi? Yəni pis kitabı nə qədər, mən ümumiyyətlə pis yaxşı sözü sevmirəm kitabla bağlı. Tutaq ki də belə deyək də. Pis kitabı nə qədər reklam etsən belə getməyəcək. Yəni insanları aldatmaq olmur. İnsanın zövqünü aldatmaq olmur. Yəni nə qədər reklam da olunsa, bəli, bəli, nə qədər anası da olsa, lüzumsuz. Nə istəyin, heç nə etmək olmayacaq. O zaman əlinizdəki kitablardan biz danışaq. Bəli. Bu sizə çox 3 çox gözəl kitab gətirdim. Deməli başlayım bundan. Bu mənim ən sevdiyim yazardır. Bu psixologiyaya aid kitablardır. Pozitiv Düşün, pozitiv yaşa. Müəllif o dünya bestselleridir, Azərbaycan dilində tərcümə olub, çox gözəl kitabdır və müəllif öz təcrübəndən çıxış edərək çox gözəl məsləhətlər, çox praktik məsləhətlər verir. Nə etmək lazımdır ki, pozitiv yaşayaq? Mütləq həyata, hər şeyə çox pozitiv yaşayaq, yanaşmaq lazımdır. Bu belə. Bu kitab qadınlara əsasən maraqlı olacaq. Luiza Hay dünyada nömrə bir qadın psixologiyası, ümumiyyətlə psixologiya yazarıdır və onun xərçəng xəstəliyi vardı, özü özünü sağaltdı. Və bundan sonra bir harasa 60-a 70 yaxın kitab yazdı və bu onun ən məşhur kitabıdır, İçimizdəki Güc. Belə. Çox gözəl kitabdır. Psixologiya, özünün inkişaf, mütləq bunu oxuyun. Və bu kitab təzəlikcə çıxıb, Bağırmayan Uşaqlar. Əslində bu kitab türkçə var idi və çox populyar idi. Biz onu Azərbaycan dilinə çevirdik. Bu qapaqda mənim oğlumdur. Doğrudan ha, nə gözəl. Bəli, biraz su istifadə etdik öz başımızdan. Sizin xəbəri var. Yoxsa müəllif hüquqları istəyəcək buna görə. Deyəcək, mənim simamla istifadə edirsiniz. Bəli, bəli, özünə yəqin faiz istəyəcək. Bundan sonra Bağırmayan Uşaqlar. Necə deyək ki, uşağın üstünə qışqırmayaq, bağırmayaq və uşaq çox yaxşı böyüdü, uşağı belə deyək. Bax, bununla bağlı çox praktik məsələlər var. Sizin elə alınıb, sizin özünüzə tərbiyədə alınıb, qışqırmayasınız. Yox. Çox sağ olun səmimi cavabını çəkdirdim. Bugün mənə bir nəfər yazır, Instagramda paylaşdım. Ki, mənim iki uşağım var və biri o birisi insan qum atır, o birisi kitab oxuyur, bu da bunsa qum atır və dava dalaş düşür və mənə bir nəfər yazır ki, bax, siz nə edirsiniz? Yəqin ki, elə bilirlər ki, mənim də belə müqəddəs bir reaksiyam olacaq. Mən də nə edirdim? Qışqırdım, amma olmaz, həqiqətən olmaz. O, çox çətindir, bəli. Allah bizə səbir versin belə deyə. İndi mən başa düşürəm, nəyə görə siz dərhal gedib kitab oxuyursunuz ki, səbrinizi təmkinləyəsiniz. Vallahi adam öz-özünü sakitləşdirməlidir. Mütləq demək ki, kimi kitab oxumaq lazımdır. Nigar xanım, amma bax siz öz nənənizdən danışdınız, Allah rəhmət eləsin, bu yaxınlarda dünyasını dəyişən. O sizin üçün belə nümunə olub mütaliə baxımından, sizin ailə üzvləriniz, siz öz valideynlərinizə belə nümunəsiz. Ümumiyyətlə, burdan valideynlərimizə nə səslənib demək istəyərdiniz? Uşaqlarımızı necə təşviq eləyək oxumağa? Siz mənim vaxtım gətirib, çox gözəl kitab oxuyan, mütaliəni sevən bir ailədə dünyaya gəlmişəm. Atamın 86 yaşı var və o keçən il açıq ürək əməliyyatı keçirib. Və həkim deyirdi ki, sonradan etiraf elədi ki, mən çox götür-qoy eləyirdim də. Yəni, 86 yaşında bir insanı necə açıq ürək əməliyyatı eləyəsən də, yəni çox risklidir. Amma deyir, reanimasiyada deyir, gördüm ki, özündən 12 kitab gətirib və hələ soruşdu ona, gülə-gülə ki, sən bu kitabı oxuyacaqsın.
baxsan, atam dedi təbii. Atamın çox böyük həyat eşqi var. Yəni çox pozitivdir, kitabı oxumağı sevir. Hələ də oxuyur, hər gün oxuyur, anam da oxuyur. Ümumiyyətlə bizim yoldaşım da təbii ki, kitab qurdudur və qızım da məsəl üçün 18 yaşı olacaq. O da qədim Yunan ədəbiyyatından ta müasir yazıçılara qədər hər gün oxuyur. Praqada təhsil alır və orada da kitabxanaya gedib, yəni orada ümumi belə kitabxana var. Orada abunəçilik aldı. Nigar xanım, çox özür istəyirəm, belə bir kiçik bir haşiyə eləyim. Bəzən videolarla paylaşırlar ki, ailə üzvləri hamı telefonda oturub. Belə başa düşdüm ki, sizi bir-birinizə ünsiyyət qoymağa imkan verməyən kitablardır. Hamınız oxuyursunuz. Nə gözəl. Nə xoşdur bunu eşitmək. Mən əslində istəyirəm ki, belə olsun və yavaş-yavaş belə də olacaq inşallah. Mütləq ailədən bu başlamalıdır və ümumiyyətlə mən həmişə deyirəm ki, sizə görə harası gedirsinizsə də, tutaq ki, hədiyyə olaraq, nə bilim, konfet yox, tam, nə bilim, belə də mənasız şeylər aparmayın. Unudulmaz bir hədiyyə aparın, kitab olsun da. Yəni evdən hətta bir kitabı götürün, hədiyyə edin. Bu həm hədiyyə edən insan üçün çox böyük bir hörmət əlaməti olacaq. Çünki siz başa düşürsünüz ki, o kitabı oxuyacaq və o kitabdan ləzzət alacaq və sizə görə də özünüzə də çox yaxşı olacaq. Həm də oxumayan insan üçün də yaxşı bir motivasiya olacaq ki, bu hədiyyə veriblər. De, heç olmasa oxuyum, görüm nədir və elə bağlanacaq kitaba. Bir dənə də alım oxuyum. Dəniz xanım, ümumiyyətlə mən sizə deyim ki, kitab oxumayan insan mənə görə yoxdur. Sadəcə öz sevdiyi kitabı tapmayan insanlar var məncə. Nigar xanım, biz mütaliədən belə ətraflı şəkildə danışdıq, qaldı gəzməyə. Mənə maraqlıdır ki, bax, siz səyahət eləyəndə bu səyahətə necə hazırlaşırsınız? Getdiyiniz ölkə haqqında araşdırırsınız, yoxsa improvizə edirsiniz? Ağır sualdır. Ağır sualdır. Ümumiyyətlə heç hazırlaşmırıq, belə deyək. 50-dən çox ölkədə olmuşam, yoldaşımla bir yerdə. Biz çox gəzirik, həmişə də çalışırıq əksər yerlərə uşağımızı özündən aparaq. Və yoldaşımın sadəcə bir istəyi var ki, işlə bağlı olsun səyahət. Yəni, hər dəfə dünyada bir kitab sərgisi varsa, mütləq biz ora gedirik. Və imkan varsa, gedib ətrafı da gəzirik. Bax, elə belə kitab sərgiləri gəzə-gəzə gedirik. Amma, elə də özünüz elə bir kitab sərgisi təsis eləmişsiniz ölkəmizdə, hara ki, biz özümüz həvəslə gedirik. Məsələn, bax, indi 2 həftə əvvəl Çində olmuşuq. Çində kitab sərgisi var idi. Yeni gəlmişkən Mədəniyyət Nazirliyinin dəvəti ilə getmişdik. Amma ondan sonra biraz da ətrafı baxdıq, muzeylərə gəzdik filan. Və bizim üçün bir neçə qayda var. Hara gedirsə, mütləq maraqlı bir təcrübə olmalıdır və mütləq hansısa bir muzeyə baş çəkməli və mütləq həmin yerin kitab mağazasına getməli. Bəs yaxşı, yaxın planda hara, yəni yaxın zamanda haradır planlı səyahət? Gələn həftə biz istəyirik Türkiyəyə gedək, amma standart banal bir otel, all inclusive falan belə şey olmasın. Aha. Biz kempingdə qalacaq, yəni çadırda. Bəli, artıq danışmışıq, razılaşmışıq və orada uşaqla bir yerdə qalacaq. Baxaq görək də necə olacaq. Bir də mütləq paragliding, onu dənəmək istəyirəm. Bağışlayın da, indi mənim müəyyən bir obrazım var. Olsun, amma, yox. Sizi digər tərəfdən tanımaq maraqlıdır, Nigar xanım. Bir kədər video var. Onu qoymurlar paylaşımda. Yoldaşım deyir, özü bir abur eləmə bəsdir də. Məsələn, flyjet var, yəni flyboard, yəni belə uçursan, belə. Aha, bəli, bəli, bəli. Ondan var, nə bilim, maraqlı şeylər var. Mən paylaşım. Mən şəxsən surfinqlə bağlı ciddi məşğul olmuşam falan. Mənim belə şeylər çox var. Əhsən. Yəqin ki, bu da sizin belə deyək, həm mütaliənizlə bağlı sizi bir Nigar olaraq o daxili azadı qoymayandır ki, heç bir səyahət çərçivəsi olmamalıdır. Ona görə bu qədər azadsız. Nə xoşdur. Nə xoşdur belə insanları yaxından tanımaq. Nigar xanım, mən hərdən TikTokda sizin səhifənizə baxıram və ürəyim gedir videolarınız üçün. Bir tərəfdən sizə insan baxanda o deyir ki, ciddi bir personaj yaranır, kitab qurdu yaxşı mənada. Bütün insanlara bunu kitab oxumağa sevdirən, yeridə bilən insan, əsl qəhrəman da həqiqətən. Amma digər tərəfdən də bu qədər gözəl yumor hissinə malik olan insan. Necə alınıb sizdə bu TikTokda videoları izləmək? Yeri gəlmişkən tamaşaçılara da təklif edirəm ki, baxın, biləcəksiniz nədən danışıram, çox məzəli alınır. Amma doğrudan da maraqlı TikTok kanalımı bir aydır ki açmışam. Hələ bir aydır. Başım qaçıb da, belə deyə, ona görə açmışam. Yoldaşım deyir ki, normal adamın orada nə işi var? Falan. Siz de deyin ki, normal adam əgər bu qədər problemlərlə rastlaşsa... Mənim heç vaxt bu qədər... Mən indi travma altındayım. Dəhşət bir şeydir. Virüslər orada baş verir. Hər gəp deyir, sən nə yaşındasan falan. Mən özümə görə özümü çox gənc hiss edirəm. 48 yaşım var. Və, çox da gözəl görsənirsiniz. Çox bağlı bir yaşdır. Yəni, mən hesab etmirəm ki, mən elə, nə bilim, evə girib, qapını bağlayıb evdə oturmalıyam da. Yəni, mən həyatdan ləzzət edirəm, rəqs edirəm. Nə gözəl. Gəzməyi çox sevirəm, səyahət etmək, adrenalin falan. Bunlar mənli idi. Amma eyni zamanda inanmayacaqsınız, amma çox qapalı insanam və kitab oxumağı çox sevirəm. Çox sevirsiniz. Ümumiyyətlə, Nigar xanım, mən nəyə görə TikTok məqamına toxunur? Bizdə belə bir axı klişe var, tendensiya var ki, TikTok ancaq pisdir Azərbaycanda. Amma görürsünüz ki, hər bir məsələyə yanaşma tərzi var. Yəni ki, istənilən şəkildə əsas insandır, əsas daşıyıcı insandır. Bir insan necədirsə, onun yanaşdığı, danışdığı, göstərdiyi, hətta videolarını çəkdiyi, hər şeydə maraqlı olacaq. Düzün deyil, ideyalar kimisə təklif edir.
Necə? Yəni bu videoların ideyalarını sizə kim təklif edir? Məsələn, bizim bir məşhur videomuz var, siz də ona baxmısınız. Ümumiyyətlə, demək olar ki, Azərbaycan yarısı baxıb. Çünki çox, baxış sayı çoxdur. Biz orada yoldaşımla rəqs edirik. Aha. Çox maraqlı bir şeydir. Doğrudan da məni çox təəccübləndirdi. Deməli, biz orada sadəcə rəqs edirik. Ənənəvi Azərbaycan rəqsi. Yəni, belə nana ilə nana yoxdur. Aha. Çox gözəl musiqidir və çox gözəl də, yəni, xüsusən olaraq kamera üçün biz bunu etmirik. Sadəcə bir tədbirdir, ailə tədbirimiz və orada biz rəqs edirik. Normalda biz həmişə belə də rəqs edirik. Məndən bəram bu video partladı, yəni hamı ona baxıb. Və bu mənə görə çox maraqlı bir şeydir. Yəni insanlar o qədər darıxıblar normal, ənənəvi, klassik rəqs üçün. Yəni də belə hoppanıb tam nə bilim şey üçün etmək üçün yox falan. Axı bizim oradan da çox gözəl rəqsimiz var və normal qaydada onu ifa etmək lazımdır. Yeri gəlmişkən burada Şahbəz bəyə də çoxlu salamlar, ailənizə çoxlu salamlar göndəririk. Gizləyirlərsə bizi. Çox sağ olun. Bəli, TikTok-uma yazılın, Instagram-ına yazılın. Hər yerdə indi özümü biabır edirəm. Ona görə mütləq... Baxın, bəli, 48 yaşında nənə, necə, nənə deyiləm, mənə belə deyiləm. TikTok izləyicilər, mən nənə deyiləm. Nənə özünü, bax, elə bir ki, həm orada yazdırdı, həm yox, yəni yaxşı bir neçə nəfər. Deyirlər ki, mən elə bir dedim, bu ziyalı mədəni hanımdır, bu isə özünü biabır edir. Bəli, baxın, adam necə özünü biabır edir. Nigar xanım, bir videonuz yadıma düşdü, göstərirsiniz ki, orada Azərbaycanda sahibkar gözləndi, kimsə belə xüsusi baxalı bir maşından düşür və siz göstərirsiniz belə olmalıdır. Çünki bu işin məsuliyyəti ondadır. Çox sağ olun. Söhbət sizinlə çox maraqlıydı. Təəssüf ki, vaxtımız azdır. Yoxsa məmnuniyyətlə hələ də davam eləyərdi söhbətə. Əziz dostlar, nəzərinizə çatdıraq ki, efirimizin dəyərli qonağı Əli və Nino Kitab Mağazaları Şəbəkəsinin və Milli Kitab Mükafatının təsisçisi Nigar Köçərli idi. Çox gözəl, çox maraqlı bir söhbətlə biz də bugünlük efirimizi sonlandırırıq. Gününüz uğurlu olsun. Görüşənə dək. Hələlik.